Bağışlayan ve mehriban Allah'ın adıyla. Bugünkü mövzumuz kadının peygamber dövründeki siması ile bağlı olacak. Esma bint Ümeys, Hazreti Peygamber'in Allah'ın elçisi olarak gönderildiği ilk günlerde o Hazretin müqəddəs huzuruna gelerek ona beyyət etmiş ve peygamberliğin 5. ilinde özünün mücahid ve məşhur əri Cəfər Təyyar ve mücahid ve ixlaslı müsəlman kişi ve kadınlardan 80 nəfərle birlikte dinini korumak için Mekke'den Həbəşistana hicret etmiş ve 13 yıl orada kalmış. Qürbətin çətinliklerine katlaşarak, dinini koruyarak hicretin 8. ilinde Xeybər müharibəsinin zəfər çaldığı gün Mədinəyə qayıtmış bir qadın. Onun əri Cəfər Təyyar qoşun başçısı olarak Mutə müharibəsində iştirak edib, bədənindən onlarla yara alarak əl-qolu kesilmiş halda şəhadətə çatmışdır. Peygamber bir gün ağlaya-ağlaya Cəfərin evinə gəlmiş və Cəfərin övladlarına öz dizi üstündə oturdaraq, başlarına sığal çəkərək Əsmaya həyat yoldaşının şəhid olma xəbərini verib. Əsma bu xəbəri işlərək ona səbr etmişdi. O bir gündə Əmir Əl-Möminin tərəfindən Misirə vali göndərilmiş və öldürüləndən sonra cənazəsi uzun Allah'ın qarnına qoyulub yandırılmış 27 yaşlı oğlu Məhəmməd İbni Əbu Bəkirin məzlumcasına şəhid edilməsi xəbərini eşidib və Allah yolunda yenə səbr edib. Əsma imamət mərtəbəsini dərk etdiyi və ona iman bəslədiyi üçün Əmir Əl-Möminin evinə çox get gəl edib və Peyğəmbərin əziz qızı Həzrəti Fatimə Zəhra xəstə yatanda Əsma canbaşla ona qulluq edib. Həmçinin Fatimə Zəhranın bədəninə gecə gizli şəkildə qusur verəndə Əsma Əmir Əl-Möminin yanında olub və onun kəfənlənməsinə kömək edib. Bu qadın elm öyrənmək, İslam mədəniyyəti ilə tanış olmaq və Həzrəti Peyğəmbərin huzurundan bir şey öyrənmək istiqamətində çox çalışıb, müvəffəqiyyət qazanıb, mühüm elmi nailiyyət əldə edib. O, Hazreti Peygamberin elminden bəhrələnmək və öz səy və çalışqanlığı sayəsində elə bir elmi mərtəbəyə çatmışdı ki, həyat yoldaşı Cəfər və övladları Abdullah və Məhəmməd, həmçinin Səid İbni Musayib, Abdullah İbni Abbas və digər böyük şəxsiyyətlər onun dilindən hədislər nəql ediblər və daha dəqiq desək, onun huzurundan hədis əldə etmək şərəfinə nail olublar. Bugünlük bu qədər. Sizlərlə sağollaşırıq, sağlıqla qalırıq.